Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərə daçınlı, zəncəfilli, dadlı bir kurabi resepti bölüşəcəyəm. Bişirəcəyimiz qaba 250 qram ev şəraitində yumşalmış yağı və bir ədəd yumurtanı əlavə edib əlimizlə yumşalana qədər əzirik. Sonra isə üzərinə bir stəkan şəkər tozunu əlavə edib yenidən əlimizlə qarışdırırıq yarım stəkan, yarım armudlu stəkanın bəhməzini də üzərinə əlavə edirik. Sonra isə bir çay qaşığı zəncəfil və bir çay qaşığı darçın, bir paçka qabartma tozu və bir paçka vanilidə əlavə etdikdən sonra yenidən qarışdırırıq. Bunları qarışdırdıqdan sonra üzərlərinə bir stəkan ələnmiş unumuzu əlavə edirik. Unu aramdan yavaş-yavaş əlavə edirik. Unu da əlavə etdikdən sonra yumşaq bir xəmir yoğurub hazırlayırıq. Sonra isə yaydıqda xəmirin yapışmaması üçün altına yağlı kağız və üzərinə də yağlı kağız səririk. Çağızları da hazır oldu. Səldikdən sonra xəmirimizi yaymağa başlayırıq. Xəmir yaydıqdan sonra istədiyiniz fiqurlardan piçenyalar hazırlaya bilərsiniz. Kurabiyələrimizi də kəsdikdən sonra əvvəlcədən isidilmiş 150 dərəcəli sobada bişirməyə qoyuruq. Kur, kurabiyələrimizi bişirməyə bizə 5 dəqiqə kifayət edir. Çox saxlasaz kur, kurabiyələrimiz qızar çox qızaracaq və bəlkə olacaq. bu kadar. Aziz izleyiciler videonu beğendinizse beğene düğmesini basmağı ve kanalıma destek için abone olmayı unutmayın. Helalik, sağ olun.